Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə yarım zirzəmi obyekt təqdim edəcəm. Obyekt Xaqlarda yerləşir. Bravo Marketin düz arxasındadır. Bu 5 mərtəbənin altındadır. Belə bir girişi var. İkisi də həmən obyektə aiddir. Siyaquta çatmamış Bravo var. Bravo'nun arxasında. Bura birinci otaqdır. Gördüyünüz kimi qupqurudur. Buradan belə pəncərləri var. Yarım zirzəmidir. Burada belə bir hissədir. Burada növbəti otaqdır. Hamısında belə pəncərlər var. Yəni çölə baxır. Burada isə ayaq yolusu yerləşir. Qiyməti aşağıda qeyd eləyəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.